Bizim şeyi de geçti. Bunlar yıldın mı ora? Babasını da yıldın mı? Sarının altını doldurdu. Nereden geldin odunları? Odun geldin, var mı gene? Yoktu da. Selam dostlar, hoş gördük her birinizi. Dostlar bugün Atangil'e gelmişik. Bilirsiniz ki üstünüze sağlar. Halam hastadır, mamam yanında kalır. Çok təəssüf bugün. Valide ana evde yoktu. Valide ana sevenler bilirəm bugün. Siz hamınızı ortaşsınız. Deyirəm ki, yani xalam gildə qalır. Öz əkinlərindən gözəl göygəltiləri var. Bugün istəyirik. Burada gözəl göy kutabı, lavaş hazırlayaq. Biz axıra qədər izləyin. Like etməyi də unutmayın. Zincirim kaldı, onu da yiyelim. Ay Şükrü, seni kızım ettik o zaman. Vurdun su.
Evet, bir istiyor. Azıcık atıyor. Evet. Maya buranda şey, lavaş yakışıyor değil mi? Köy sorunu da ekledim. Tamam. Kaç al tane. Bu cincilimdi. İndi bilmirəm siz tərəflərdə nə deyirlər. Bizdə cincilim deyirlər. Belə həmişə xam yerlərdə bitir. Biz bunu belə göy qutablarına döyüyü da vuran var. Ancaq ən çox belə göy qutabında istifadə edirik. Təbii otdur. Çox gözəl, dadlı, vitaminli, təmiz, dərsiz, dərmansız demək olar ki, Allahın yetirdiyi bir göyərtidir. Biraz azalt arka. Azalt ha, güvenlik. Yaxşıdır ha, çok dil olmasın. Taşlar tutmayın güvenlik. Onlar da oldu. Kaç kere vardı? Suyu çekilsin, kendim kündeliyim ki.
Bir sürü kaçık bunlara yeterli yok. Şöyle doğdu. Sen yaymayı karıştırın.
Tuzsuz dele şu. Gel sisli yağlayayım. Sisli. Ocak başında yiyeyim. Sinir, dediğim benim payım. Ha bu kere. Bu kere kapta koy. Gel Ayda, gel buraya. Tamam. Baş parmağını orada görmüş. Bize diyebilirsen mi? Mama bu da. Bu gel. Bir yağlayacağım. Volter. Ay onu koy buldum abi. Ha? Saniye. Yenə də 4 gün də qaldı. Mən də təsəlli eləyim. Hə. Elə sınağa qalib mənə yaxşı təsəlli hazırlayıq. Daha yuxarı hərəkət edəsən.
Ortaya, ortaya. Üstüne düş. Aralarına düş. Ayısı Burhan stollarını da aşağıya atar. Bismillah.
sen bakıyorsun. Bu da öyle çıkıyor ya. Doktorum bu adam mı doktor? Sağ desteği de vurdu. Nasıl? Hastaneye gidiyor dersin. Güzel güzel. Bir dakika doldurayım boş boş gelsin. Ayzer'e de ver. Ayzer. Ayzer hanım. Sarsan family yoğurdu. Dört stekan un. Damak tadımıza uygun tuz. Dört dolu xörək qaşığı ərinmiş kərə yağı. Bir ədəd yumurta. Bir stəkan su. Bir stəkan da süd.
Yani sütü yoksa ayrı suyla da yoğurabilirsiniz. Xəmirimiz hazırdır. Sileyini hazırlayana kadar xəmirimiz biraz dinlensin. İçilik için de lazım dostlar. Belə can əti, biraz quyruq, kartof, soğan, göğərtilərdən zəhvəri, duz, istiyot, sarı kök. Əti maşından da kesirə bilərsiniz. Kötükdə də döymək olar. Və belə xırda-xırda kub şəklində doğramaq olar. İndi mən xırda-xırda doğrayacağım. Demek bu özbek samsasına kartofla göğerti vurulmur. Ben bunları özümden əlavə elədim. Bir defa eləmişəm, çok dadlı olur. Hazırlayayım inşallah. Siz de yəqin ki dadını bəyənirsiniz. Böyle çok dadlı, ləzzetli olur kartof göğertiyle karşı olanlar. İçliyimiz de hazırdır dostlar. Yemeğimizin de her bir şeyini hazırlayalım. Sonra başlayalım. Samsamızı yiyelim. Yemeğimiz için de lazımdır yine. Etimizden biraz saxladım. 600 gram et götürmüşüm. Buyrukta bir yani siliye doğradığından kalıp təxmini 50 gram olar. Vursaz da olar, vurmasaz da. Kartof, rəhli biberler,
pomidor, kırmızı soğan, yaratılardan pişmiş tuz, istiyor. Bir de sarımsağla yer kökünü yardımdan çıxmışdı, qeyd edelim. Demek 3-4 diş sarımsağ əlavə elədim. 2 dənə orta boy yer kökü. Demek çektiğimiz yer kökü, kartop soğanı süzgəsdən suyunu möhkəm sıxıb ətə əlavə edirik. Thank you.
Bir adet yumurta. Yani zövke göre tuz istiyor, sarı köç. Çekli yoğurtu. Təxminən 2-3 xörək qaşığı suxarif dökürük, çörək suxarifi. Hamısı yaxşı bir yerə qarışdırırıq. Bir xörək qaşığı qədər də un tökürük. Demek ki, tərəvəzləri doğradıq, ətimiz yaxşı. Bütün tərəvəzləri qarışırdıq, ətə gəlir tərəvəzlər. İndi kotlet şəklində hazırlayıram. Yağda o yan bu yan qızardırıq, tam bişirmirik. Sonra yığacaq soba listinə, tərəvəzləri də ardıcılıqla üstündən, ət üstündən tərəvəz yığıb, ağzını payda verir sobaya pişirmirik. İnşallah, axıra gedəzməyin, həqiqətən çox dadlı, maraqlı yemekdir. Ayma yağı koydun sinməyə. Hazırdır, gəlir. Onda sən bunları qızartmayan hepsiler hazırdır. Yağladım. Soba listine dostlar biraz duru yağ dökürük. Samsamızı hazırlayırıq indi də. Samsanın demək arasını yağlamaq üçün 250 qram yağ. Çayla əritdim. 50 qram da duru yağ tökürəm. Bir
Mesela 6 tane kümle eləməliyik, 3 üstə yağını yığacağım. Taxtanın üzerine duru yağına yağlayırıq. Üçüncü kündən də saldıq. Eynən badam bura kimi bükürük. İstədiyimiz ölçüdə də kəsirik. Qatılarına baxın dostlar, qatıları çox gözəldir. O bir kündəmizdə eyni bunu kimi yağlayaq, yığaq, kəsək, sonra içlərini dolduraq. Kartof pişir, faydasını çıxaraq, biraz da üzü qızarsın, yani tam dadını alsın, götür.
Usta demek samsa formasını denedik. Kaldık 5-10 tanesinde. Eynen badam bura formasını bakın deneyelim. İki çeşit olsun. Sobamız da istedi, yemeğimiz de artık pişti. Demek 140-130 derecede et keçiydi, kartof da vamxod da pişirik ki içinin eti kartofu yaxşı pişsin. Hayır, gel ediyorum. Ətli samsalarımız. Bunda dadına baxın. Qorvadır. Mesela baxın, mayasız, yani sodasız, mayasız xəmirdir. Çok güzel kövre, qorğa kimi. Bundan güzel inşallah indi bayramda bundan ətli çörəklər hazırlayacağım. Ben de bu dəfə ətini qovuracağım bayramı hazırlayanda. Bundan demek ki qoğal eləmək olar, çuda eləmək olar. Xəmiri çok güzeldir bu xəmiri. Bu çok az vaxtı yersin. Yemekten sonra az vaxtı. Böyle oldu mu? Şeyin toptasına koyduk. Ağlağımızda gördüler ya.
Yok, yemekten gelmiyor.